Sizin hamınız gedib işlərinizi görəsiniz. Halası da izləyişlər, çarpaz kuliyyəsi polislər tərəfindən saxlanılmağa cəhd olunur. Qaçay nə saat edib? Qaçay nə saat edib? Qolumu qırma, qolumu qırma. 7 il erməni əsirliyində qalan Şahbaz Quliyev prezident administrasiyası önündə etiraz aksiyası keçirib. O, əlillik və veteranlıq almaq üçün 2 ildir aidiyyatı qurumlara müraciət etdiyini, lakin heç bir nəticənin olmadığını deyib. Aksiya zamanı polis əməkdaşları əraziyə cəlb olunub və Quliyevi post-patrol maşınına mindirərək polis bölməsinə aparıblar. Qeyd edək ki, 2014-cü ilin iyulundan erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqəm Əskərov 2020-ci il dekabrın 14-də Azərbaycana təhvil verilib. Məqam müraciətimiz qanunsuz aksiya forması. Aksiya deyil. Gör kimsə yığmışam başıma. Gör kimsə. Aç gör kimsə yığmışam. Baş verir. Gör kimsə yığmışam. Baş adamı aksiyadır. Nə aksiyadır bu? Mən sizə qayda qanunu. Açıqdan başqa var. Ha. Zəhmət olmasa. Ona uyğun müraciət. Qayda qanun yoxdur. Da işləmir. Qayda qanun işləmir. Kəsin ora zəhmət olmasa. Demek siz burada kendine muharebe eləməyiniz. Muharebeye ihtiyaç yoktur. Sözlü deyin. Ha, sözümü deyirəm, hiç kimse işi deyir. Sözümü deyirəm, kimse işi deyir. Sözümü deyirəm, bak bu neçə aydır, iki ildir çığırıram, eşidən var. Sizin hamınız gedib işlərinizi görəsiniz. Halası da izləyişlər, Şahbaz Quliyevi polislər tərəfindən saxlanılmağa cəhd olunur. Qaçay nə saat edib? Qaçay nə saat edib? Qolumu qırma, qolumu qırıqdır, çarıb da çırpacam yerə. Qaçay nə dedim sana? Qaçay nə dedim? Qaçay nə? Qırdın qolumu! Ha qolumu qırdın! Ha qolumu qırdın sen! Ha qolumu qırdın deyme lan sana! Ha qolumu qırdın ne dedim? Elinden bırak onu! Ha qolumu qırdın! Elinden bırak onu! Qolumu qırıqdır sana dedim! Elinden bırak onu! Bırak! Akınlaş maşına! Ha avtomata getmirem ben maşına! Aynen avtomata! Getmirem ben! Şaha getirin maşına! Getirin! Getmirem ben maşına! Hem ne lan bölmüyor ne? Bölmeyelim. Hani bölmeyeceğim değil mi? Getir, getir. Filistop bir kere getir. Yol ver, ben söyleyeyim. Getmem ben bölmeye. Bölmeye getir, ne istiyorsun beni? Gel, gel. Ne istiyorsun beni? Gel, gel, gel. Bura, bura, bu yana. Bu yana. Lan ne ettin? Sorma lan, kaçma lan. Ne bileyim ben olmaz. Kaçma. Kaçma. Getmem ben olmaz. Ha sen ne diyorsun? Hayır. Yumruk vur mama. Hiç sen yumruk vur. Yumruk vur mama dedim. Kes hayla. Ne vuruş aç bir dakika ben de. Kes hayla. Eleş maşına. Den de dedim. Eleş maşına. Açık bana. Eleş maşına. Aç ne otur lan ne maşına. Otur maşına. Ne otur lan ne maşına. Yok den bir dakika de. Aç ne otur hadi. Otur maşına. Otur maşına. Otur git fasol yana. Fasol otur. Kesin. Kesin maçını. Hadi. Ay. Ay. Yavaş. Ay. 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 Ay.